Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib. Bakı şəhərinin Nəsimi rayonunda 9 mərtəbəli yaşayış binasında yanğın olub. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Binanın 6-cı mərtəbəsinin pilləkən qəfəsində bir ədəd qaz sayğacı və bir əm sahədə yığılan məişət tullantıları yanıb. Yanğın zamanı yanğın söndürənlər tərəfindən binanın 10 nəfər sakini tüstülənmiş sahədən təxliyə olunub, bir nəfər tüstüdən zəhərlənmiş halda xilas edilərək təcili tibbi yardım briqadasına təhvil verilib, mənzillər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.